Salam, hər vaxtınız xeyir, əziz və hörmətli tamaşaçılar. Söz xəzinəmiz, musiqi sərvətimiz verilişində xoş gördük sizləri. Bugünkü verilişimiz Borçalı ədəbi mühitində özünə məxsus zirvəsi olan, sözü söhbəti ilə aşıq sevərlərin qəlbində xüsusi yeri olan və sinə dəftər şairimiz, el şairimiz Fəxrəli şair Nəbidən bəhs ediləcək. Tamaşaçılara onu xatırlatmaq istəyirəm ki, Fəxrəli eli özünün tarixi keçmişi ilə ziyalları, adət-ənənələri, mədəniyyəti və özünün mənəvi keçmişi ilə Borçalı ellərində tanınmış ağır yığınaqlı, ağır oturub batman gələn ellərdən biridir. Fəxrəli eli dağlar qoynunda, meşələr əhatəsində olmasına baxmayaraq bu elin getirmələri o ab havanı duyanların hər birisinin sanki dili sözlü, şirin, sinəsi sazlı insanlardır. Hər birisini dindirəndə saz üstündə dinər, saz üstündə söhbət edərlər. Belə bir insanlardan biri də Fəxrəli şair Nəbidir. Fəxrəli şair Nəbi özünün yaradıcılığı ilə Borçalı aşıqları arasında, Borçalı aşıq sənəti iştirakçıları, sənətini yaşadanlar arasında sözü ilə məclislərin yaraşığı olubdur. Bugünkü məclisimizin iştirakçılarını, qonaqlarını sizə təqdim edirəm. Elxan Məmmətli, folklorşünas alim, filologiya elmləri üzrə fəlsəfə doktoru, professor, aşıqalı, aşıq nəsvə qulluq edən aşıqlardan biridir və bugünkü qonağımızın biri də aşıqalının oğlu Aşıq Rəhimdir. Xoş gəlib, səfa gətiribsiniz. Sağ olun. İlxan müəllim, ilk öncə Borçalıya gəlişiniz həmişə mübarək olsun, xoş olsun. Verilişimizə dəvətini qəbul elədiyinizə görə çox sağ olun, təşəkkür edirəm. Bugün Fəxrəlini Fəxrəli kimi tanıdan, mənəvi dünyasında, sənət aləmində tanıdan el şairlərindən biri şair Fəxrəli Nəbi olubdur. Onun haqqında sizin bir neçə kitablarınız, tədqiqat əsərləriniz var. Xahiş edirəm, belə bir el şairinin haqqında hörmətli tamaşaçılarımıza məlumat verəsiniz. Əvvəla bu saatiniz mübarək olsun. Çox sağ olun. Deyirəm bir neçə, yəqin ki, iki veriş izləmişəm. Çox mübarəkdir, çox lazımlıdır, vacibdir, çox geniş. Arealda tamaşaçısı var, bu doğrudan sevindiricidir. Həmin Borçalı ədəbi mühiti, Borçalının tarixi, Borçalının coğrafiyası və sənətkarlarla bağlı çox önəmli məsələlərə toxunursunuz və dəvətim üçün də çox minnətdaram ki, dəvət eləmişsiniz və xüsusilən də bu mövzu üçün Şair Nəbi doğrudan da elə belə demirlər, Borçalının ələskəri. Bəli. Yəni Şair Nəbi qeyri-adi istedada və mən deyərdim ki, həm də şöhrətə malik bir insanıdır. Sözü keçən, qan barışdıran, el axsaqqalı. Bu cür bir insanıdır. Elə bir balaca da tərcümə halından deyim ki, 1873-cü ildə adı bəlli, qocaman Fəxrəli dünyaya göz açıqdı və ilk uşaqlıq çağlarından, yeni yetməli çağlarından onun yeri, məkanı ilə məclislər olub, ozanlar olub. Yəni, ola bilsin ki, bizim tamaşaçıların çox böyük əksəriyyəti bilmir. Fəxrəlidə bu ənənə Şair Nəbidən qabaq da olub. Aşıqlıq ənənəsi təbii ki, ümumiyyətlə bütün bizim elimizdə, obamızda saz aparıcı alət olub və mənəviyyətimizi, qəhrəmanlığımızı, sevgimizi və nifrətimizi də o cümlədən təmsil eləyir də qoruyub eyni zamanda. Bu mənədə Fəxrəlidə hələ Şair Nəbinin adından da qabaq Qasımlı oruc, aşıq oruc olub və aşıqımız da onu yaxşı bilər ki, aşıq senliklə bilavasitə çox yaxın dost olublar. Yəni, Fəxrəlidə bu ənənə vardı və mən sizə deyim ki, mən 50-ci illərin əvvəllərinə qədər toylarımızın o mağar gecələri deyərdilər, dastan gecələri, o Qasımlının böyük bir, mən deyərdim ki, 200-300 nəfər tutan böyük bir zal vardı.
iki mertəbəli binanın birinci mərtəbəsində ancaq xeyir iş görənlər o qaxımlıya müraciət. Mən dəfələrlə yadımdadır ki, rəhmətlik babam Məmməd Hüseynquluoğlu elə onun yanına qısılıb gedib o dastanlara mən qulaq asardım. Aşıq Müsəllim rəhmətlik, Aşıq Mürsəl, Aşıq Nəsib, Aşıq Müsəllim və bu aşıqların çox dastanları, eyni zamanda Söyün Saraçlının dəfələrlə o böyük məkanda mən dastanlarını görmüşəm ki, əsas söhbətlər də, ustadnamələr də Şair Nəbidən olardı. Yəni, Şair Nəbiyə Fahraliyə gələsən, Şair Nəbidən söz oxumayasan və yaxud da ustadnamələri, girişləri onunla başlamayasan, bu biraz ədalətsiz olardı və cəmaat da indinin özündə də onu çox sevir. Və 1945-ci ildə də dünyasını dəyişdi o vaxtı. Ağır həyat keçirdi. Ağır həyat keçirdi, təbii şeydir o. Uşaqlıq illəri, müsibətlər də olub. İkisi də çox olub, İlxan Bey. Yetimçilik olub. Elə İmir kəndində özünün dastanı da orada dəyişmələri də var. Aşıq Abdullah ilə, Aşıq İsmail ilə dəyişmələri. 13 yaşında hələ Aşıq İsmail'i bağlayıb orada, Aşıq Abbas'ı bağlayıb orada. Yəni bu cür istedada malik olub. Və İmirdə onun qarşısına vədahətən uşaqların arasında nökər idi. Uşaqların arasında oturub, görüb Aşıq başayaq vurur. Yox, qarşısındakına qıfırbənd deyib, o aça bilmir, Şair Nəbi çıxır ortalığa. Heç kim unamır ki, bu uşaqla inə bilər falan, vergili adamdır. Və onun cavabını verəndən sonra özü başlayıb ona, samavarla bağlı, çayınıqla bağlı bir, yəqin ki, aşığımız da bilir. Əcəb. Adicə samavar, üstündəki çayınıq, dəlbəkdəki çayla bağlı, qəhlə bağlı, bu qıfıl bəndi deyir və aça da bilmir. İlxan müəllim, onun vergili şair olduğunu xahiş edirəm, tamaşaçılarımız da bilsin. Biz bəzən indi o Sovet dövründə belə şeylərə qadağa qoymuşdur. Yalandır, nə bilmədir. Amma əslində qalanda vergili olmayan insan o cür poeziyanın sahibi ola bilməz. Vergili olmayan insan Qurandan, hədislərdən, bəli, şəriətdən, mən deyərdim ki, bütün həyatın olaylarını şey, poeziya gətirə bilməz. Əlif ləmları bilavasitə ərəb əlifbasının mənalarını açır. Mənalarını açır. Hər hərfin özünün məcəzi mənasını açır. Hərəsinin bu hədislərlə bağlı, Quranla bağlı, ayələrlə bağlı düşünürsən ki, bu adam deyirlər ki, güya savadsızdır, amma inana bilmirsən, Ələsgər kimi. Aşıq Ələsgərə çox, indinin özündə də çox yazırlar ki, Aşıq Ələsgər savadsızdır. Mən savad əyəm bilikdirsə, bula deyir, adi bilim, bəli. Təsəvvür edir. Yəni, bu mənada vergi olmağına təbii ki, mən də inanıram. Görücülüyü vardı onun həm də Ələsgər kimi, Aşıq Ələsgər kimi. Yəni, bunun ilahi şeirlərinin hələ tam qatı açılmayıb. Mən düzdür, ayrıca bir monografiyada yazmışam, nəşr olunub. Yəni, mənim özüm də hələ ora girə bilməmişəm. Açıq demək lazımdır. Bu, elə bir şeydir ki, bunu Şair Nəbi işlənməlidir, Şair Nəbi örgənməlidir. Onu bilmək üçün də Qurana müraciət eləmək lazımdır. Oradakı işarələri Qurandan tapıb açmaq lazımdır. Və bu yolda bizim dostlarımız var. Fəxrəddin Salim mənim bərabər işləmiş, indi konservatör, birli konservatörde işləyib. Çox gözəl, onun da səhv nəzəri var. Sonra Hacı Həsən var. Və mənim monografiyamda onun bir yazısı mənim çox xoşuma gəldi. Təsəvvüf görüşlərini açıb Şair Nəbinin və özüm heyran qaldığım üçün elə bana icazəsinlə onun öz yazısını öz adından elə mənim kitabımıza yerləşdirmişəm. Yəni, Şair Nəbiyə bu yöndən baxmaq lazımdır və mən elə bilirəm ki, bundan sonra ikindi Allah ömür versin, mən ancaq onunla məşğul olacaq. İnşallah bu yerdə sözü Ustad Aşıq Alıya verək. Aşıq Alı, Şair Nəbi təkcə şairliklə bərabər yox, bütün həyatımızın sahələrini əhatə edən şeirlərinlə məşhur olubdur. İstər onun dini, istər onun ilmi, istər onun adi, sadə şeirləri hər birimizin qəlbimizdə bir günəş kimi parlayır. İçimizi, daxilimizi isidir. Söz sizindir, buyurun. Mən Şair Nəbi haqqında ümumiyyətlə bütün bizim toy məclislərimiz Şair Nəbidən orada söz söhbəti olmayanda o toyu biz elə bir nəsələ cəmaat qınıyardı ki, bu toy niyə Şair Nəbinin sözsüz keçir? Ümumiyyətlə Şair Nəbinin sözləri həmişə bizim toylarımızın bəzəyi olub və ondan çox biz
ne derdim, terbiye almışım onun şeylerinden, onun ümmetle kent cemaatiydi. Sözü kananlar, söz bilenler, hemşe demeli o kişinin sözleri, söhbetleri, şeyleri bizim için bir terbiye bilirler. Onda ustadın bir tane divanisini tamaşaçılarımıza çattırın. Başüstü. Buyurun.
Benim günahım bir il qara ben dolmuşam var umudum pənahım heç kimsəyə sir vermərəm açılmaz qaldı köçdüm Şair Nəbiyə rəhmət sizə can sağlığı xoşbəxt olun sağ ol aşıq xalqım çox sağ ol Allah razı olsun Aşıq sənətinə bələd olanlar, aşıq sevərlər, sənətə vurğunlar Elxan Məmmətlinin kim olduğunu çox gözəl bilirlər. Elxan Məmmətli Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Aşıq Yaradıcılığı Şöbəsinin müdiridir. Və yaşatdığı, işlədiyi müddət ərzində 40 ildən artıqdır ki, aşıq yaradıcılığı ilə məşğul olur. Onun tədqiqat əsərləri aşıqlarımızın və eləcə də elm sahəsində olan aşıq sənətinə olan bir hədiyyədir. Elxan Məmmətli rəhmətli atası Hüseynqulu müəllimlə birlikdə Şair Nəbinin külliyyatını toplayıb və onu üzə çıxardıb, işıq üzü gördürüblər. Hələ 1955-ci ildə xalq şairimiz Məhrum Səməd Vurğun Fəxraliyə ikinci dəfə gələndə, aşıqlar Şair Nəbidən oxuyur deyib də Səməd Vurğun soruşur ki, kimdir bu Şair Nəbi və onda gənc məktəb direktoru Hüseynqulu müəllimə tapşırır ki, həvalə edir ki, xahiş edirəm belə bir el sənətkarının, şairinin şeirlərini toplayıb və çap ellətdirsin. Və Hüseynqulu müəllim enerjili, dil ədəbiyyat müəllimi, şair təbiətli, sözə saza vurğun olan Hüseynqulu müəllim elə həmin vaxtdan Şair Nəbinin əsərlərini, şeirlərini toplayıb külliyyatını çapa hazırlayırlar. Yani. Buyurun İlxan müəllim, nə idi sizi vadar edən belə bir müqəddəs sənə işi yerinə yetirməyə? Əslində bu vadar eləmədi, bu könüllü bir şeydi. Qandan gələn, soydan gələn, böylərdən gələn, aşıqlığımızdan gələn bir həvəs idi. Və fürsət də elə düşmüşdü, imkan elə düşmüşdü ki, rəhmət yatan Səməd Vurğunun tövsiyəsi ilə. O dövrlərdə kimsə nəsə deməli idi ki, iş başlayasan. Onda xəstə hal idi Səməd Vurğun. Mən uşağım Binnət müəllimin evində, o kolxoz sədri idi bizim Mahmudov Binnət müəllimin, həm də qovum idi. Onun evində böyük məclislər, dədəm də məktəb direktoru, rəhmətli dedim. Aşıq lazım olur, amma atamın da bir sazı vardı. Elə o saz indi də məndədir, mənim üçün bağlatdırmışdı. Üstə də İlxan yazıb. Hə, bu sazla şey deyir ki, müəllim deyir, ya, yaxşı çalıb oxuyursun, amma kökü dəyişmişsən, bir kökdə oxuyursun. Sonra deyir ki, kəndin aşığı yoxdur mu? Onda da Hacı Nəsir deyiləm, elə bizim dostumuzun... Bəli, bəli. Ələddinin atası. Ələddinin atası, Nürəddinin atası. Nürəddinin atası, bəli. Qardaşımızın ustadı, həm də qonşudurlar onlar. Aşıq Həsənin oğlu, vaxtilə Aşıq Həsən uzun illər Şair Nəbiyə xidmət edib. Xidmət edib, özü də çox mahir aşıq olub. Dövrünün borçalıdan da kənarlarda tanınan bir aşıq olub. 22-ci ildə bunu nəsə ruhanilərin təzyiqi ilə o vaxt saza bəd baxmışdılar. Bəli. Bu sazını sındırmışdı, öz sazını vurub sındırmışdı və tövbə demişdi aşıqlığa. Orada Şair Nəbinin yəqin ki, alı bilir, sevib, seçib, sinən üstə bəslədi, neynədin adını bir şey idi. El aşığında, el için, el içində nə idi onun günahı? Günahını. Belə bir, yəqin ki, alı onu təmizi bilə. Onun 27 çox... yaşında bir oğlu rəhmətə gedi. Ondan sonra da ondan sonra qadağa qoylar ona. Həm də sazı sındırır. Sən adam sanki, sənin 27 yaşında oğlu yerə qoymuşsan, özünü də götür məclislərdə sazı. Hə, yəni, düzdür, o cəmaatın düzgün münasibəti də döyüldü, yəni sənətkərdir bu, oğuldur, dəhnir olunur, ürəkdə qalır, atıya təsir eləyir, evlada təsir eləyir, qardaşa bacama. Sənəti yaşatmaq lazımdır. Yaşatmaq lazımdır.
ve orada Hacı Nəsibi getirirler. O da o vaxtı təsərrüfat deyirlər bizdə, kalxozun o ərzaq, nə bilim, taxıl, nə bilim, orada gözlər işləyir. Biraz baxır görür, bunun libasından da başı oxşamır, bir nət müəllimə bir şey, irad tutur ki, elin açığını belə saxlamazlar. Çıxardır iki dənə o vaxt palat kulak yüzlük deyirlər. Hacı Nəsibin papağının altından qaşqasına belə qoyur ki, bundan sonra aşığa baxın. Libas. O dünya şeirini oxuyur, şair Nəbinin. Şair aşıq. Dünya bunu düşündürür, çox düşündürür. Və onun adəti idi, həmişə Kazbek kutusunun üstünə deyir. Ərəb əlifbasından qeyd edilirmiş. Bir də bir yedək deyir, Hansaban oxuyanda. Maral çıxdı qalından, ovçu düşüb dalından, mərdi namərd öldürür, qaçın alın əlindən, dəndə deyir, Osman, bu mənim taliyimdir. Təsəbbüb, onu da yazır. Və sonra mənim Osman Sarıbəliyə tapşırır ki, görəm bu məktəb direktoru, diribaş adamdır, oğlandır, elə atam da cavan daxılında. Deyir, o toplasın, ola bilsin mən olmayayım, həyatda sənə həval edirəm, bunu nəşir edirsən. Düz nəşir işi biraz uzandı, o vaxt çox çətin idi, kitab növbəyə qalırdı, növbədən çıxırdı. Nəhayət 92-ci ilə qədər uzandı biz onu. 55-dən 91-ci ilə qədər. Mən tərtibimdə rəhmətli atam toplayıcıdır. Elə, Allah rəhmət edir. Ondan sonra bir 5-6 dəfə biz bu kitabı nəşir eləmişik. Sağ olsun, elimizin cavanları da sponsorluq eləyiblər də bu. Maliyyə dəstəyi göstərdilər. Bu kitabların da bir ikisini gətirmişəm mən burada. Biri belə, hər halda siz də onu göstərin. Bilsiniz, bu 5 dəfə nəşir olunur bu kitab. Hələ də ehtiyacı var, hamı da məndən istəyir. İndi mənim özümdə qalan bir dənə budur. Bu alıya da kimsə yəqin bağışlayıbdır. Sağ olsunlar. Sağ olsunlar. Yəni demək istəyirəm ki, şair Nəbinin həyata, kitaba köçməyinin ən böyük səbəbkarı Səməd Vurğundur və onu həyata keçirən kişi də rəhmətli mənim atam Hüseynqulu müəllimdir. Bax belə. Bəli. Sonra bir məqamı yazma salım. Mən şair Nəbinin diplom işi yazırdım 75 birinci ildə. Getdim Osman Sarıbəlinin yanına. O təfsilatı danışdı. Sonra dedi ki, Komsomol poemasında dünya şeiri yox idi. Səməd deyir, Borçalıdan qayıdandan sonra bir də baxdım, gecə mənə zəng eləyir. Ay Səməd, şair Nəbinin dünya şeiri məni tutdu. Bir dünyada mən yazdım. Onu Komsomol poemasına bilirsiniz ki, o tam o poemanı tamamlaya bilmədi. Osman Sarıbəli sonra haradasa yekuna epilogu özü də etiraf edirdi. Mətbuatda da yazıb var. O tamamlaya bilmədi, rəhmətə getdi. Sonra orada yazdı. Bulutlar dağılır, uzaqda var. Ömür vəfə eləmədi. Həmən dünya, biz gəldi gedər. O sən dünya şehrindən, indi imkan olsa bilir, verilişin bəlkə də imkanı yoxdur o şehri deməyə. Amma çox belə fəlsəfi bir şehrdir. Doğrudan yalandan dərs verdin bizə, çıxmadı işlərin bir yana dünya. Nə mənzilin bəlli, nə də məkanın. Cadalar düşüldü hər yana dünya. Əvvəli görəndə eylədin, rəftar münasib olmadı yaptığın divar. De görün necə oldu verdiyin ilgər, onlardan bana bir nişanə dünya. Ağır sənətli təxti divanlar, övliyə, ənbiyə, dinə, imanlar, turaba qarışdı, neçə min canlar, xakə biləndə oldu, yüksənə dünya. Çox belə gözəl, uzun 11 bəndli şeydir. Şair Nəbi axırda tapşırmasında cəhd eylədi cəfana. Ömür keçdi, sığınmadım cəfana. Bundan sonra inanmaram vəfana. Sidqlə sığındım sübhana dünya. Allaha bağladım bəli, özümü, bəli. Taleyimi. Səndən etibar görmədim. Çox, çox dəyərli. Yəni, bətlər çoxdur burada. Bəli, dəyərli şeydir. Burasın mətləbi, tərtibin atdı. Axırda körpülər qıldan isratdır. Qılıncı qınsızdır. Qılıncısızdır, qolun qüvvətli. Bax, bursan qoca cavana dünya. Gələnlər gəlincə bir səni bildik, çoxunda ağladı, ağzında güldü. Nə gedənlər gəldi, nə gələnlər qaldı. Budur mu etibarın insana dünya? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Aşıq Rəhim, cavansınız, gəncsiniz. Maşallah olsun. Ustad oğlu şəhər dolmur deyiblər. Həqiqətən, Aşıq Alının töhtüklərini siz yığıbsınız. Nəyiniz var? Münasibətiniz necədir şair Nəbi yaradıcılığına, onun sinənizdə, dilinizdə, sazınızda yaşatmağa imkanınız necədir? Çox sağ olun. Şair Nəbi haqqında çox danışmaq olar. Mən bir məqama toxunmaq istəyirəm. Elxan müəllim çox gözəl qeyd elədi bu vergi
məsələsi o arxılda Uzunbaşoğlunun toyunda orada Aşıq Hasan saz tutan idi şair Nəbi. Orada gecə 3 kəlmə söz deyilibdi. Buna o sözə uyğun nə qədər orada Məhəmməd uzun bir Məhəmməd yaranıbdı. O 3 kəlməyə Buyurun. Bağlayın görək sazınızı sinənizə. Sağ olun. Şair Nəbi özünün şiirlərinlə, rəngbərəng şiirlərinlə, müxtəlif növlü şiirlərinlə, təcnisinlə, qoşmasınla, gəraylısınla, müxəmməsinlə aşıq sənətinə töhfələr vermişdi. Aşıq sənətinə də
aşıq sənətinə də fəxrallar havalar verirdi. O havalar ki, bu gün də o fəxrallının adınla bağlıdır. Məsələn, Doşanqulu oğlu, Məmməd Bağrıdır. Sonra Sallama Kərəmidir, Sultanıdır. Hədə, İlxan müəllim, bu havaların yaratmaqda kimlərinsə də adınla bağlılığı. Bəzən baxırsan ki, sənətdə bu adı dəyişib tamam ayrı bir formaya salınır. O onlar da olur, sönü şəkildə olur. Amma buna həmişə Allah rəhmət eləsin, Hüseyin Saraçlı da bu havalara. Əmrah Gülməmmədov da, Kamandar da. Hətta Kamandar deyirdi ki, bir dənə o havanı çaldı, mənim yadımda qalmadı. Gərək mən onu yazardım. Fəxrəli müxəmməsi. Ayrıcə bir müxəmməs, çox gözəl müxəmməs idi. İntihasib, mən onu yaddaşımda bərpa edə bilmirəm. Qaldı bu Doşanqulu oğlu ki, oxudu şu Açıqvənliyin sözünü. Bu da burada da bir qanuna uyğunluq var. Şair Nəbi ilə Şeyrinliyin dostluğu, Şair Nəbi ilə ümumiyyətlə Fəxrəlinin yaxınlığı, münasibəti. Şeyrinliyin Fəxrəli ilə o bayaq dedim o Aşıq Oruc ilə dostluğu və elə bilirəm ki, bu Şair Nəbinin verilişində elə Şeyrinlikdən elə oxumağa da yerinə düşdü və qulağa yerinə düşdü. Eyni zamanda onu da deyim ki, bizdə bu Doşanqulu oğlu havası oxunanda nədənsə elə Şeyrinliyin sözünü oxuyurlar. Və bu o məsəl o əhvalatı, o açıqlar Aşıq Orucun bax, o kəndi sayılıb seçilən insanlarına hörmət. Bir də burada kişilərinə bir alxış var. Bəli. Görün Fəxrəlinin biri olsun deyir. Təbii şeydir. Çox yaxından. Yəni, insanların indi bu üç bənd oxudu şəraitə görə, vaxta görə. Bir, haradasa 7 bənd var o şehirdə. Orada bütün orada iştirak edən, ovda, sürəkdə olanların hamısının adını çəkir. Təsəvvür, son bənddə nə deyil? Aşıq Şeyrinlik bu nizamı gördük, xoş görün Fəxrəlinin biri olsun 5. Abbas Türək dərləmiz, artıq Abbas getdi. Musa Qızılquş, Əhl-i Mərifət kəmandarı gördüm. Burada təsəvvür elədik, bir dənə də haşiyə çıxım ki, burada Mərifət kəmandarı, yəni Mərifətin kəmandarı. Bəzi naş adamlar deyir, o kəmandar elə o vaxtda yaşayırmış, belə deyil. Qaldı Doşanqulu oğlu havasının Azərbaycanda və elə burada da mən görürəm, bəzən Fəxrəli Dilqəmi deyirlər. Qardaş, Dilqəmi havasının Dilqəmi yaradı. Dilqəmin adından bağlıdır. O Fəxrəli Dilqəmi olanda, bu həm də o biri Hüseynin hüququnu əlindən alırsan, şey, Dilqəmin adını. Bəli. Bu Dilqəmin adına olan hava var. Bu nə tər olur Fəxrəli Dilqəmi olur? Özür dilerim, mən başa düşürüm. Dilqəmi havası ilə Doşanqulu oğlunun bağlılığı. Burada cəmaatı oxşarlığı da yoxdur. Qıskandıran elə Doşan söhbəti. Bəli, Doşanqulu oğullar tayfadır. Tayfadır Fəxrəlidə. Fəxrəlidə tayfadır. İndinin özündə də Doşanqulu oğlu filankəs deyilir və bunlarla bağlıdır. Məmməd Bağrı havası Məmməd Bağrılarla bağlıdır. Yəni bu açıq söhbətlərdir. Bunlar gəlir, tarixən gəlir. İndi ola bilsin ki, o Məmməd Bağrı havasını Məmməd Bağrılardan biri möhkəm oxuyub, gözəl oxuyub, yüksək səviyyədə oxuyub. Mən bunu deyə bilmərəm. Bizim açıq sənəti belədir ki, ona hökm vermək, arxiv yox, kitab yox, yazı yox. Bu hafizədən hafizəyə gəlir, babalardan gəlir. Babalarımız belə deyirdi. Yəni, biz hökm verə bilmərik, bəlkə də başqa yerdən gəlib bir şey var. Amma bu, odur ki, xalqımızın havasıdır. Millətimizin havasıdır, türklüyümüzün havasıdır və ruhumuzun havasıdır. Bəli. Yaxın Məlvindir, bizdə dəstan havası var. Hüseyni deyil mi? Onun da Hüseyin havası. Biz nə tərəf? O güzel oxuyur. Bizə də dastandan gəlib çıxıb. Bizə də dastandan gəlib çıxıb o hava. Yetim Hüseyin dastandan gəlib çıxır. Orada da dastan Hüseyin Şəmkirlinin havasıdır. Dastan havasıdır. Ona görə Borçalıda dastanın və Azərbaycanda elə İncə Dərəsində də dastanı deyirlər. Həm də deyirlər çox gözəl oxuyurmuş o havanı. İndi bu görünür deyirlər. İndi bizim qulağımızda və arxivimizdə bir şey yoxdur. Hə, buyurun. İlxan müəllim, bu yaxınlarda Qarşıdan gəlirsiniz. Bəli. Fəxrəli ilə yaxın əlaqəsi olan, Borçalıların sevdiyi çıldırı Aşıq Şeyrinliyin anım günündən, xatirə günündən, evet, konferansından gəlibsiniz. Borçalı haqqında orada söz, söhbət, Şeyrinliyin Fəxrəliyə, Borçalıya bağlayan əlaqələrdən, münasibətdən gəlir. Çox sağ olun ki, bu məsələni biraz üzə saldıq. Əvvəla onu da deyim ki, bu tədbiri Qarapapaqlar keçirirdi. Əslində, orada Qarşıda cəm olan Qarapapaqların böyük əksəriyyəti Borçalıdır. Böyük əksəriyyəti Borçalıdır və coğrafiyası Gəncəbasar, Göyçə, Qazax, Tuğuz. Bəli, Üzübəri. Amma əsas etibarilə üzdə olan, o cəmiyyəti idarə edən, cəmiyyəti yaradan Borçalılardır. Məsəl üçün, orada Qarapapaqlar cəmiyyətinin sədri Qoçuludur, yəni Ərkən Qoçulu.
çok büyük işler görürler, mektepler dikirler, tedbirler geçirirler. Bu mənada Açıq Şenliyə 3 gün vaxt ayırmışdılar. 3 gün Açıq Şenli ilə bağlı tədbir oldu və onun qəbir məzarına getdik, Suxalaya, Çıldır elinə. Çox gözəl, orada da nitqlər söyləndi. Bir də sonuncu gün elmi konferans. Çıxışlar oldu. Əslində ikinci gün oldu. Üçüncü gün axır yekun konserti oldu. Orada mən də deməli Açıq Şenli və Borçalı Aşıq Mühiti. Bildiyiniz gün Borçalıdan gedib Açıq Şenliyin babaları. Buradan gedib özünü də həmişə Borçalı sayır. Və bizim ləhcədə, yəni Borçalı türkünün ləhcəsində şiirlər yazıb. Bəli. O Lətif Şah dastanı da, o biri dastanları da, bütün o yaradıcılığı da bu ləhcədə. Və onlar da özləri də etiraf edirlər, yəni Türkiyədə də özləri etiraf edirlər ki, ümumiyyətlə Qarsın 95%-i yəni buralarla bağlı. Rəhmətli Şenliyin Qaçımlı Səməd ağa ilə Körsümeylin. Yox, mən onu yazdım. Bağlı şiirini. Səməd ağaya dastan həsr edir. Səməd ağa dastanıdır. Onu 75-ci ildə mən Suyun Saraçlıdan Şəmkirin Qaracəmlü kəndində bir dostumuzun evində hemen onu dəvət eləmişdim daha doğrusu. Orada yazdım. İndi Azərbaycan Radiosunun fondundadır, Qızıl fondundadır. Əzəmətli bir dastandır. Və eyni zamanda Şenliyin Şülövrdə, Şülövr deyirik də biz. Şülövrdə ermənilər tərəfindən incidilməsi, atının əlindən alınması, bunlar hamısı Səməd ağanın adını çəkir. Xəbər çatar Səməd bəyə falan. Belə şeylər, çox gözəl şeylər var. Və onu da deyim ki, Açıq Şenliyin o kitab özü bir neçə dəfə kitabını nəşr ediblər. Təxminən rəhmətli mənim atam Süleyqulu müəllim topladığı o şeylər ki var, onların böyük əsərləri o kitabda yoxdur. Yoxdur o kitabda. Və mən o bayaq rəhim oxuduğu şeir sən o kitabda yox idi. Və məndən xahiş elədilər Şair Nəbinin ona ölümünə yazdığı şeir. Bir çıraq yanardın, çıldır elində, qaranlıq elərdin, cahanı şeyini. Bir neçə bəndlikdir. İmkan olmur getməyə deyə göndərir şeiri ki, qəbir daşına yazır. Təbii ki, o qəbir daşına yazılmıyor o şeir. Amma onu da mən onlara verdim ki, növbəti kitablarda bu şeirləri nəşr edin. Allah rəhmət eləsin. Şair Nəbi ilə değişmələri var. Bəli. İki değişmə divanı üstədir. Yüküm həmən elə oldu. Yüküm Şair Nəbi şeyləndir. Ələskərə nəzirə dur. Ətəyəsətdən qətriyəkən bəhrumman oldu. Bilirəm, bilirəm, bilirəm. Onlar bilirəm, o yüküm ənənədir. Yüküm klasik aşıq yaradılım da bu bir ənənədir. Ta Xəstə Qasımdan bu yana gəlir. Şair Nəbidən sonra yüküm Xındı Məmməddə də var. Hüküm Ağacanda da var. Onlar da var, Aşqalda da var. Yəni deyirəm ki, bu rədifli qoşmalar və divanilər o tanınan vergisi olan insanlar var ki, o hükümü deməklə özlərinin daxilində olan cəvahiratı, ləli, yəni o mənada istedadı üzə çıxardırlar. Bu mənada o rədiflər var. Hörmətli tamaşaçılar, Şair Nəbi yaradıcılığı böyük bir ümmandır, dəryadır. Bugün o dəryadan bir damla götürdük. Bilmirik bu damla ilə sizin könlünüzü oxşaya bildikmi, dad verə bildikmi? Və elə başa düşürəm ki, həm alim professorumuz İlham Məmmətlinin, həm də atabala aşıqların az da olsa könlünüzü oxşayacaq sözü, söhbəti mən elə bilirəm ki, xatirələrdən silinməyəcək. Növbəti verilişlərin əlbəttə bir tərəfi Borçalı ilə bağlı olan rəhmətli Şenliyin haqqında da bir veriliş hazırlamaq bizim borcumuz olur. Mən də gəlmək borcumuz. Bəli, borcumuz olsa, borcumuzdur. Təbii. Allah imkan versin ki, İnşallah. Elə bir verilişi biz həyata keçirə bilək. Vaxt üstümüzü alır. Təbii ki, bu vaxtın ölçüsünü nəzərə alaraq sizə sağ ol deyirəm İlham müəllim. Və sağdan xudahafizləşirik. Bəli, sizlə sizə yaxşı yol olsun. Sağ, sağ ol. O böyük uzaq yolu yaxın mənzil hesab edib bizə verilişimizə təşrif buyurdunuz. Ürək sözlərinizi şairlə bağlı, el şairi ilə bağlı ürək sözlərinizi dediniz. Allah var eləsin sizi və sizə də uğur nailiyyətlər arzulayıram. Sizinlə müvəqqəti halallaşırıq, xudahafizləşirik, hörmətli tamaşaçılar. Ümid varıq ki, növbəti verilişdə daha könül açan, daha xoş insanlarla, sözümüzlə, söhbətimizlə görüşənə dək Allah amanında qalın.
safalan seyran gahlıya bağlama bağlam ey bir abahu sarf kayalar ocağında durdun mu? Abele soyuk bulak ele yaylala yey göy yaylaklar başında gelin. Safa sürdüm gel başına ben dönüm. A dönüm dolanım ay ben, dolanım ay ben yettin böyük günahı. Ay bela yol palıhtıda yoldum ofçular payı. Ay gül gezganını akar üstüne serdin mi? Gel aşkın başına ben dönem. Ay dönüm dolanım ay ben. Dönüm ele ay ben. Aşık şenliğe la yabalama balam bu lisanı gördü hoş görüm fahranın ey biri olsun beş. Ay bela yabbas tıla yeterlandı Musa kızıl kuş yeli. Kemandar gördün mü? Gel a başına ben dönüm. A dönüm dolanım ay ben.